Azərbaycan sərhədçiləri Qazaxın azad edilmiş 4 kəndini nəzarətə götürüblər. Bu barədə Baş nazirin müavini Şahin Mustafayevin xidmətinin yaydığı məlumatda qeyd olunub. Delimitasiya işləri nəticəsində 12,7 kilometr uzunluğunda sərhəd xətti müəyyən edilib və bununla Azərbaycan Respublikasının Qazax rayonunun 4 kəndinin Bağanıs Ayrım, Aşağı Əskipara, Xeyrimlı və Qızılhacılının ərazilərinin Azərbaycana qaytarılması təmin olunub.